Salam dostlar, vaxtınız xeyir olsun. Bugün sizə low frame saz kəsiminin izahını verəcəm. Keçək videomuza. 2000-ci ilin əvvəllərində saz kəsimi Amerika bərbərxanalarında artıq dəfalarla çevrilmişdi. Sənətə yeni başlayan gənc bərbərlər üçün gözəl bir video olacaq. Başlayaq. İlk əvvəl maşınqamızın 0 mm dişi ilə və yaxud da trimmerlə, yəni ki, bir çoxlarımızın isə el arasında dediyi kamtovka maşınqası idi. Kiməyəcə rahatdırsa. Sığırımızı düzgün şəkildə açırıq və həyatımıza davam edirik. Trim yerlər saçın aşağı hissəsini təmizlədikdən sonra şeyvuru götürüb başlayırıq saçın aşağı hissəsindən yuxarıya doğru təmizləmək. Şeyvurun xəttini itirməkdə peşəkar ustalar belə bəzən çətinlik çəkir, ona görə çox diqqətli olun. Şeyvurun xəttini isə şeyvurun özü və trimmer ilə itirə bilərsiniz. Əlbəttə ki, trimmer daha professional olmalıdır. Dostlar, sonra isə maşınqamızın 2 nömrəli dişini darıq və qoyduğumuz xəttin yuxarıya doğru 2 barmaq, təxmini 2 barmaq ölçüsündə işləməyə. Daha sonra maşınqanın dişlərini tam arxa istiqamətə çəkirik və 1 nömrəli pastavkanı taxırıq. Maşınqanın 1 nömrəli dişini tam arxa istiqamətə işlədikdən sonra onu tam ön istiqamətə çəkir və aşağı hissəni yaxşıca başlayırıq işləməyə. İnsanlar, sonra isə maşınqamızın 0,5 mm dişini taxırıq və başlayırıq həyatımıza davam eləməyə. Sonra isə maşınqamızın dişini tam qarşı istiqamətə çəkirik və başlayırıq o hissəni yapışsa qaşırmağa. Qaşıyırıq, qaşıyırıq, qaşıyırıq. Gördük, artıq beynə gedib çatdıq, dayanırıq. Sonra bir yarımı götürürük, taxıram maşınkiyə. Orada bir dənə artıq yer var, yuxarı hissədə. Valam, başlayırıq, yüngül zəvələr işləməyə. Çox yuxarı qalxmırıq, yüngül işləyirik. Gördüyünüz gibi müştəri yorulub yatır, belə kizgis hərəkət edir. Dostlar, saqqal kəsim barəsində də çox məlumat verməyəcəm. Ardıcıllıq videoları var, oradan baxıb öyrənə bilərsiniz. Əsasən onu bildirmək istəyirəm ki, saqqal kəsim texnikasını bilən masterlərimiz çox azdır. Çalışın ki, bunların sayını çoxaldaq. Əsasən öyrəcək videolara baxın. Əgər istəsəniz, mən sizə linklər qeyd edərəm kommentlərdə, oradan baxıb peşəkar master ola bilərsiniz, əlbəttə ki, öz üzərinizə rastla işləsəniz. Mən belə düşünürəm ki, əgər həqiqətən də istedadlı mastersənsə zövqün olmalıdır. Zövqün yoxsa sıradan biri olacaqsan, sıradan biri olmamaq üçün öz üzərində daha inatla, əzmlə işləməlisən və dəblə ayaqlaşmağı bacarmalısın. Çünki hər gün yeni texnikalar, yeni zat stilləri çıxır və bunların hər birini öyrənmək lazımdır. Yuxuya gedir, bir nəfər salırsan ortaya, belə-belə gecəyir, hərəkət tərbiyir.
Özdeşi ortaya girən qız olsa, müştəri sırası yuxudan ayılır və həyatına davam edir. Dostlar, da videonun sonuna yaxınlaşırıb, sonda isə onu qeyd etmək istəyərdim ki, YouTube kanalımızı və Instagram səhifəmizi izləməyi unutmayın. Videonu səsləndirən isə hazırda gördüyünüz bu şəxsdir. Bir günlük müştəri olmuş, əslində isə 7-24 bərbər işləyən bir şəxsdir.